belə deyək, səs verməsi olsun, daha çox ok qazanan finala vəsiqə qazanır. Hörmətli xanımlar, rica edirəm, feminist olmayın. Bildirsə feminist nədir? Yəni, qadınların tərəfini saxlamayın. Real, dəqiq qərar veririk və Məryəmin səs verməsi. Baxaq görək, kim daha çox okey deyir. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11 okey. Alqışlar. İndi isə İslamın okeyi gələcək. Görək, neçə dənə okey var. Buyurun. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 17, 18. Məryəm xanım, siz çox yaxşı oynadınız. Həqiqətən də qorxmadınız, cəsarətli oldunuz. Bu o demək deyil ki, siz zəif idiniz. Bu o deməkdir ki, İslam daha layiq görüldü. Daha maraqlı. Daha maraqlı. Təşəkkürlər. Alqışlar. Və İslamı təbrik edirəm. Finalda görüşəcəyik. Buyurun, gedə bilərsən İslam. Təşəkkürlər. Bizsə davam edirik. Səs vermənin nəticəsinə görə İslam finala çıxdı. İkinci raunddayıq və ikinci raundun birinci iştirakçısı və birinci oyunda Kamran Nəsibov. Kamran, xoş gəlmişsən. Xoş gəlmişsən. Mən Nəsibov Kamran, 29 yaşım var. Ümumiyyətlə, Xəzər televiziyasında bu anonsları izləyəndən sonra mən də maraq yarandı ki, bu verilişdə iştirak edeyim. Və əminəm ki, bu 1000 manatı qazanacağım. Auditoriya desin ki, hələ səni alqışlamır. Niyə görə alqışlamır? Çünki hələ bir-bir dəqiqə sən nəyə qadirsən? Mən inanıram ki, onlar məni dəstəkləyəcəklər. İnanır. Öpürəm sizi. Var o. Hamınızı öpür. Hansı mənim? Öpürəm. Çox sağ ol. Hansı mənim oxuyacaq? Tulay Zeynallıdan yandım. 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 Ay Allah yandım. Yandım ay Allah. Beləliyə biz başlayırıq. İkinci round, birinci iştirakçı Kamran. Və onu çox böyük sınaq gözləyir. Bu elə bir sınaqdır ki, kişilər üçün dəhşətə bərabərdir. Dəhşətdir, dəhşət. Xanımlar artıq başa düşdülər də, oxuyarkən bunları dartacaqlar. Və, deməli, vacib olan, mahnını kəsmirsən. Nə badə mahnı kəsilməsin, mahnın musiqisi gedir, gözləyirik, proyekt deyirik də, o ilk öncə səslənir. Ondan sonra mahnını oxumağa başlayırsan, mahnını çalış ki, kəsmə, oxu və sonra xanımlar gələcək. Onlar bunları dartacaq. Bir-bir, xanımlara deyirik ki, tələsmirik. Bir-bir, reaksiya. Yəni, ikiniz də bir yerdə dartmı, ürəyi gedər. Bəli, bəli. Hazırıq. Belə ilə mahnı. O yenə gətirir. Hə, də, indi gözlərini qan alıbdır onların. Onlar sənin timsalında bütün kişiləri yolurlar. Baxır nəcə yolmaqda. Ay, sağ ol. Mahnı. Güzel bir mahnıdır. Bəh, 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 bəh. Tələsmirik. Mən könlümə həmdən səni andım. Keçdim göz önünə. O yoxsun biraz, mahnı öyrəşsin. Mahnı oxuyuruq, oxuyuruq. Mən kəmdəm özümə səni andım, xalq mahnısıdır, özə çətin mahnıdır. Hə, oxuyuruq, kəsmirik. Keçdim yana göz önünə. Oxuyuruq, kəsmirik. Yandım, elə yandım. Bir-bir, yandım, elə yandım. Yandım, tələsmirik, elə kanımlar. Yandım. Növbə ilə, aha. Yar, yandım, elə yandım. Yandım, elə yandım. Yandım, elə yandım, mən... Oy! Kəsmirik! Yandım, elə yandım, yandım, elə yandım, mən... Helatliyə... Davam edirik, davam edirik, oxuyuruq, kəsmirik! Mahnın kəsmirik, mahnın kəsilməz! Helatliyə, otlandım mən, otlandım. O sahildə ayaq
sən eşkinə and istəyin yerdə xahiş eləməyə çalıb. Hər sözünə, hər kəlmənə qəlbimlə inandım. Mahnı yoxdur. Yandım, elə yandım. Yandım, elə yandım. Yandım, elə yandım. Yar! Oh! Oh, dərin getdi, yar! Oh! Yandım, elə yandım. Hələ qalıb. Yandım, elə yandım. Hələ qalıb. Mən heyhatliyə qəlbimdəki odlar, odlar sönmür deyə niyə sönmür deyə niyə sönmür? Stop! Yandım, elə yandım. Hörmətli auditoriya, siz onun mahnı oxumağına dinlədiniz, eşitdiniz və artıq qərarlarınız var. İndi aslında hər şey ikinci gələcək oyunçudan. Bax, bu ikinci raundda. Davam edirik. İkinci raund və ikinci oyun və əlbəttə ki, ikinci iştirakçı gələcək. Bax, buranı görürsünüzmü? Dəhşətdir bura, dəhşət. Amma bu dəhşətdən kim keçəcək? Pərvin Abıyeva gəlir. Mən Abıyeva Pərvin, 23 yaş. Bu oyun mənə çox maraqlıdır, hədsiz. Çünki mən adrenalini sevən bir insanam. Və mən əminəm ki, bu oyunda mən qalib olacağım. Bilirsən Pərvin, nə var nə yox? Bilirsən ki, qalib olan 1000 manatı aparır. Bəli. Bəli. 1000 manatı ilk öncə sən hara xərcləyəcəksən əgər əldə eləsən? Amma demək ki, əvvəl udum, sonra fikirləşərəm. Yox, yəqin ki, təzə yeni paltarlar alacağım. Mən axmaq, verdiyim suala bax. Qadın nə edəcək 1000 manatı? Əlbəttə ki, paltar alacaq. Hazırsan, hansı mahnını oxuyacaqsan? Bəli, Elnalə Xəlilovanın Məhəbbət payını. İkinci round, ikinci iştirakçı Pərvin. Ayda, mən necə asacam evləri belə? Ömrümə gəmli bir ömür calanır. Uzadan oxuyun. Başlanır dumanlı cənli günlərim. Ömrümə gəmli bir ömür calanır. Həyalım dolanır başım da mənim. Səni harada gezdim, harada arayım. Bu sevib sevilən yaşım da mənim. Tanrıdan budur mu məhəbbət payı? Onur başım da mənim. Səni harada arayım. Bu sevib sevilən yaşım da mənim. Tanrıdan budur mu məhəbbət? Getdim gözlərində gəmli baxışla. Ah, səninlə danışıb gülməyəcəksən. Bəlkə gələcəksən yağan yağışla. Bəlkə də heç zaman gəlməyəcəksən. Qalırım. Həyalım dolanır başım da mənim. Səni harada gezdim, harada arayım. Bu sevim, sevilen yaşım da benim. Tanrıdan... Hayalim dolanır, başım da benim. Seni harada gezdim, harada arayım. Bu sevim, sevilen yaşım da benim. Yavaş. Alkışlar gelsin.
olmadın, o kadar da iğrenmedin. Sadece bir tane o sondan qabağda olan bu kutuda. Yok, bəli, burada bir balaca abu hava değişti. Soyuq abu hava. Yaşında benim. Baş verdi. Ve Kamran gelsin studiyaya. Tez gelsin Kamran. Görək ki, kim daha çok okey kazanacak. Ben böyle kalacağım. Ha, hele ki böyle kalırsınız. Narator az kalıp. Ömrün senin yaz kadar artar. Gəmin eriyip suya dönersen. Hazır. He, Kamran gelsin alkışlarla. Kamran'ı stüdyoya çağırırız. Ela. Görürsen, bir dənə tük didmə sənin həyatımı dəyişdi. Artık özümü rahat hissəyirsən. Yükdən azad olmasan belə gəlirsən. Oy. Kamranı okeyleyenler okeyləsin. Görək kim daha çox Kamrana okey deyəcək. Tam buyurun. Tam sərbəst. Bir. İki. Üç. Dört, beş, altı, yedi, sekiz, dokuz, on, on bir, on iki, on üç dənə okey. İndi isə Pərvin, ha? Pervin'in okeyleri gelsin görək. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20! Səs vermənin nəticəsinə görə Pervin finala çıxdı. Mağdurundan mübarizə. Bəli, bəli, bəli. Üçüncü raundda birinci oyun və birinci iştirakçı Sevinç Əliyeva. Gəlsin! Sevinç! Salam Sevinç! Sevinç Əliyeva, yaşım 30. Çox maraqlı gəldi mənim üçün. Əsas odur ki, mahnı oxumağı. Mənim çox gözəl səsim var. Özümə əminəm ki, mən bugün tarixi düşəcəm. Beləliklə, hansı mahnını oxuyacaqsınız? Röyə Ayxan Qəmərim. Röyə Ayxan Qəmərim. Yəni, niyə Röyə Ayxan? Yəni, onun Çünki ondan Röyanı... savayı oxuyan olmuyor. Yo, Röyəni çox sevirəm. O Röyənin mahnısı deyil. Ümumiyyət... Sən dəngi Qəmərim mahnısını oxuyacaq, ama çalışacağım ki, Röyə kim oxuyum? Üçüncü round, birinci iştirakçı Sevinç. Gül suyu gelmezler, koçun ucun hörmezler, gülü sulu dermezler, seni mene vermezler. Ay gemelim gemelim, güzel gemelim gemelim, ay gemelim gemelim, güzel gemelim gemelim. Deyin gelsin gemeli gelsin, yarım gelsin, canım gelsin, gemeli gelsin. Deyin gelsin, gelmeli gelsin, yarım gelsin, canım gelsin, gelmeli gelsin. Eşik! Sındırmırsan, özünü sındırmırsan. Eyalan, yaksını. Tut ağacı boyunca, tut yemedim. Doyunca tut ağacı, boyunca tut yemedim. Doyunca yarı helvette gördüm, danışmadım. Doyunca ay gemelim gemelim, yarı helvette gördüm, danışmadım. Doyunca ay gemelim gemelim, güzel gemelim.